Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar, xoş gördük sizləri. Hər şənbə olduğu kimi bu şənbədə mən Havin Şəfa qızı və mənim biri-birindən maraqlı qonaqlarımla evinizin qonağıyıq. Bugünkü verilişimiz biraz fərqli olacaq. Niyə? Az sonra bunu biləcəksiniz. İstərdim ki, ilk öncə bizim hər zaman bürçlərlə bağlı bizə proqnoz verən Peyman bəydir. Peyman bəy, xoş gəlmisiniz. Çox sağ olun. Sizi də salamlayıram. Tamaşaçılarımızı da salamlayıram. İnşallah verilişimiz həmişə şən keçər, uzun ömür olar. Peyman, bugün verilişimizi fərqli etmişik. Niyə? Tamaşaçılarımız yəqin ki bilmirdi. Bugün gizlətməyə çalışsan da, mən bilirəm ki, daimi qonağım olduğu üçün bilirəm ki, sənin bugün doğum günüdür. Mən səni təbrik edirəm. İlk öncə sənə can sağlığı arzu edirəm. Çünki can sağlığı olan bir yerdə hər bir şey var. Mənalı həyat arzu edirəm. Mənalı həyatda deməli canın sağdır, imkanın var, ruzin var, işin var ki, həyatın da mənalı keçir. İşlərində uğurlar arzu edirəm. Hər zaman işində, necə ki, o deyir, sükanı möhkəm saxlamışsan, hər zaman bax, elə ol. Bilirəm ki, bugün tamaşaçılarımız səndən bürç yolumlarını istəyir, ancaq onu hələ biz az sonra edəcəyik. Bugün heç bir qonaq dəvət etməmişəm, amma bir sürprizim var sənə. Biz bir neçə veriliş bundan əvvəl sənin danışığından, sözündən tutmuşam. Əlbəttə ki, hər bir sənətkarımızı bizim rəğbətimiz var, hörmətimiz var. Amma bilirəm ki, sənin bir neçə müğənni, sevdiyim müğənni var ki, ən çox sevdiyim bir müğənni var. Onu sözündən tutmuşam və bugün onu verilişimizə sənə sürpriz olaraq dəvət etmişəm. Gəlin görəyin, doğrudan mı mən sənin, belə deyək, ürəyvə yaxın... Ürək doğrudan mı ən sevdiyim müğənnidir? Ən sevdiyim müğənnidir, yoxsa yox? İndi isə istərdim ki, bizim dəyərli müğənnimizi efirə dəvət edəm. Əlbəttə ki, tək Peymanın yox, mənim də sevimli müğənnimizdir, sənətkarımızdır. Buyursun, gəlsin. Salam, salam. Salam, Cavanşir müəllim. Necəsiz? Çox sağ olun. Peymanın nətənsən? Həqiqətən doğrudan da sevdiyim müğənnidir, ən sevdiyim müğənnidir. Bu mənim sənə bir hədiyəm olsun, bu mənim sənə bir ad günündə... Çox sağ olun. Mən bilirəm ki... Ad günündür, Peyman. Bəli, buyurun. Abi həmişə təzə-təzə proyektlər eləyir, təzə-təzə verilişlər eləyir. Hamısı bir-birindən fərqli, maraqlı verilişlərdir. Çox sağ olun. Siz hara çağırmışsınız, dəvət eləmişsiniz, həmişə gəlmişəm. Çünki verilişiniz mövzu maraqlı olur. Yəni, biz də çalışırıq xidmət eləyəndə, elə xidmət eləyək ki, elə verilişə gələk ki, orada nə isə bir xalqımız da mariflənsin, verilişin özü də baxımlı olsun. Ona görə də, amma Peymanı mən çox istəyirəm. Mən Peymanı digər bir kanaldan biz çox verilişlərdə olmuşuq, oradan bəyənmişəm, yaxşı oğlandı və işində də səliqəli səhmanlıdır. Astrologiya, astronomiya elmi var, onca yaxşı biləsin. Bir də riyazi düsturlar var. Orada vurma çıxmalar, bölmələr, nə bilim, çox şeylər var, mən bilməyən. Hə, görürəm, bir görsə 9, 5, 2, 1 yazı. Hə, mən bilməyən. Yox, sirlər var. Nəyə görə, hə, doğum tarixini soruşurlar. Bəli. Anadan olduğun günü soruşurlar. Bunlar elə belə deyil axı. Elə belə deyil. İndi bir şey deyim ki, bəzi hallarda ola bilər ki, 30% düz çıxmasın, 70% düz çıxmasın ola bilər. O da, o düz çıxmamaq da insanın qanı necə qruplara ayrılır? Birinci, ikinci, üçüncü, dördüncü qrup. Bəli. Bu işdə belədir. Məsələn, bir də görürsən, alım var. Mən gördüyümü deyir, çox yaşayan çox bilməz, çox gezən çox bilər. Cavanşir müəllim, deməli, mənim verilişim adından da bəlli olduğu kimi bax, öyrən. Yəni, baxıb öyrənəcəyimiz bir çox şeylər var həyatda, hər bir şey. Yəni, artıq bura bütün abhava daxildir. Ona görə də mən artıq 3 ay olar,
biz 3 aydır ki Peyman Bey ile bir yerde işləyirik. Ulduz, siz deyirsiniz ki, mən inanmıram. Mən ama çok inanmıram. Bəli. Yo, demirəm inanmıram. Deyirəm, çox da inanabilirim. Çox da inanmırsınız. Çünkü nəyə görə mənim çox əlaqəm yoxdur Bürcünlə də. Hansı ayda Martın 15-də. Mantın 15-i nə bürcü? Balıq bürcü. Hə, balıq bürcü mənim tamaşaçılar bilir, ən çox sevdiyim bürçlərdən biridir. Balıq bürcü insanlara çox tez inanan bir bürçdür. Artıq Peyman bəylə işləyə-işləyə mən bürçlər haqqında bir çox məlumatlar bilirəm. Bu vaxta qədər heç yerdə deməmişəm. Aha. Özüm bir neçə mahnı da yazmışdım, musiqi də bəstələmişdim. Belə də ali təhsilim pedagojika üzrədir. Pedagoji universiteti bitirmişəm. Yəni ali təhsil müəlliməm. Bir müddət kollecdə dərs demişəm. Amma ondan sonra gördün ki Sabanşir müəllim demişəm, gördüm bu sənət pulludur bura gəl. Mən nə demişəm? Özüm üçün düz demişəm. Mən indi biraz meclis qutarandan sonra deyəcəm ki, bilməyəm bir bax görək nə var, nə görürsən. Bəli. İndiyə qədər deməmişəm. Allahın dostu, nə qədər verilişdə olmuşuq, nə qədər bir yerdə olmuşuq, müraciət eləməmişəm. Amma indi oruc aydır, indi biraz rahatlıq var, həmişə tələsirdim. Hə, vaxtla bağlı. Vaxtla bağlı, indi elə onu axtarıram ki, biraz söhbət edəyim. Söhbət edəyim. Maraqlı adamdır. Bilsiniz nəyə görə? Adam var, arası ağır, talkvit edir adam. İstəmirsən ondan çox danışırsan. Amma zarafat edirəm, məsələn, mən xoş qəbul edeyim. Birin mən deyəndə 5-ini o demir, 3-ünü mən deyirəm, cavab almam. Görmə, sakitcə qəbul edeyim. Amma o ürəyində vuruşdur da mənə deyir ki, deyən görərsən axırın nə olur. Düzdür, düzdür. Yo, mənə çox istəyir. Cavanşir müəllim, istərdim ki, Peymana da bir sual verim. Düzdür, az öncə dostluqdan danışdıq, elədik. Amma Peyman bəy, hər bir insanın özəl bir həyatı olur, özəl bir günləri olur. Ad günü hər bir insanda özəllik gətirir. Peyman bəy üçün doğrudan da bugün özəldir, yoxsa adi günlərdən biridir? Yox, bugün özəl gündür. Ümumiyyətlə, ad günlərimin hamısı özəl günlər olub və hər dəfə də sınamışam. Yəni, ad günümü hansı əhval-ruhiyyə ilə keçirsəm, növbəti birlimi də həmin əhval-ruhiyyə də keçirdim. Peyman bəy, siz qoç bürcüsünüz. Qoç bürcüləri inatkar olurlar. Qoç bürcü biraz dikbaş olurlar. Qoç bürcü öz sözlərinin yeritməyi sevirlər. İstəyirlər ki, onların dedikləri olsun. Qoç bürcü, amma bir şey də var ki, qoç bürcü dostluqda yaxşıdırlar, dostluqda möhkəmdirlər. Qoç bürcünün müsbət xasiyyətləri çoxdur. Mənafili bürcdür. İndi bugün sizin yerinizə mən deyim, sizin bürclərinizi. Amma Peyman bəy, hansı xüsusiyyətləri özündə, yəni deyək ki, mən qoç bürcüyəm, amma məndə fərqli bir xasiyyət var? Belə, ətrafımdakı insanları müdafiə eləməyi xoşlayıram. Kimsə haqsız olanda belə onun üstünə çox gedib onu pərt eləmək istəmirəm. Yəni, haqsız olduğunu izah eləmək istəyirəm, başa salmaq istəyirəm. Amma çox üstə gedib çox da pərt eləmək istəmirəm. Yəni, ən çox ətrafdakı insanlardan seçilən cəhətimi elə bilirəm bunu. Kimsəni pərt eləmək istəmirəm. Peyman niyə az danışmağa yol verir? O danışmaq gümüşdür, susmaq qızıldır, bu atalar sözü ilə gedir, yoxsa ümumiyyətlə xasiyyətində belə bir şey yoxdur? Ümumiyyətlə xasiyyətində də az danışmaq var. Bir də ki, insanlar çox danışanda ona qulaq asan olur. Yəni, nə qədər qiymətli söz deyirsən de, çox danışanda qulaq asmırlar. Artıq hər şey insanı yorur. Necə ki, bu müğənnilər oxuyurlar. Bu müğənnilərin hamısı da yaxşı bilir ki, heç bir mahnı 8 dəqiqə ola bilməz. Yorur adamı. Yorur adamı, artıq ona qulaq asmırlar. Yəni, insanın danışmağı da bu formada ki, çox danışdınsa qulaq asmayacaqlar. Az danış, fikri bitmiş bildir. Əsas məqamlarıdır.
Cavanşir müəllim, yaz havasıdır. Artıq yaz gəlib. Hər birimiz belə deyək, Novruz bayramından çıxmışıq. Şəkər buradan, paxlavadan o qədər yemişik ki, yəqin ki biraz kilo almışıq. Bunu artıq əritməyin vaxtıdır. Amma fəsillərdən, yəni nəyə görə dedim? Fəsillərdən hansı fəsili sevirsiniz? Mən fəsillərimizin hamısı gözəldir. Hər fəslin öz gözəlliyi var. Hər gülün öz ətri olan kimi. Ancaq yazla yazın orta ayı, ikinci ayı, bir də payızın birinci ayını xoşlayıram. Nəyə görə? O vaxtı çox istidən də xoşum gəlmir, çox soyuqdan da. Bir də ki, bizim ölkədə dörd iqlim özünü dördü də aktiv şəkildə göstərir. Ona görə bizim cəmaat tez-tez xəstələnir. Yəni, bir iqlim üç ay ərzində elə iqlimə bədəni təzə alışır ki, görürsən ki, payız gəldi. Payızı təzə alışırsan, görürsən ki, qışın soyuq ayları başladı. Ona görə, məsələn, amma Rusiyada belə deyil. Rusiyada soyuq havalar çox aylar təşkil edir. Yəni, çox ay soyuq olur. Yay orada olur 2 ay, 1 ay, belə. Yəni, qısa-qısa olur da. Ona görə də oranın əhalisi az xəstələnir. Hava tez-tez dəyir. Elə bir ki, bir otaqda oturmuşsan, bir saat buz kimi hava verirlər. Kondisioner vurur, bir saat peç isti vurur, qızdırıcı belə. Ona görə havaya bədən alışmalıdır, bir müddət keçməlidir. Nə gözəl gündü bugün atın subaylıq daşını Toyudu qardaşımın, odu tacı başımın Nə
ne güzel gündü bugün, atır subaylığın taşını. Bir neçə veriliş bundan əvvəl artıq belə deyək, mən fikirləşirdim ki, necə eləyim sənin yəni ad gününə düşən bir verilişdə necə eləyim ki, sənə bir sürprizim olsun, sənin üçün xoş olsun, həmin gün özəl gündür. Cavanşir müəllimi mən demirəm sənin sözlərindən susmuşdum. Niyə məhz Cavanşir müəllim? Yəni bir çox müğənnilərimiz var. Biz də dəyərli sənətkarımızdır. Yəni niyə məhz Cavanşir müəllim? Yəni nə qədər istədim ki, bir başqa müğənnilərin də adını çəksin. Yəni bir iki müğənni çağırım da, indi verilişdir, həm yaxşı çıxa. Elə yəni ki, mən onun dilindən baş demirəm, hər birincisinə hörmətimiz var. Bu heç amma Cavanşir müəllim, Cavanşir müəllim. Cavanşir müəllim həm sənətindən, həm şəxsiyyətindən xoşum gəlir. Yəni simpatiyam olan bir insandır. Hı-hı. Həm də respublikanın əməkdar artistidir. Peymanla yenə də deyirəm, nə mən yol getməmişəm, nə bir stol arxasında oturma. Yan-bayan oturmuşuq, ekspert kimi fikir söyləmişik. Orada alim də olubdu, orada doçent də olub, orada müəllim də olub, orada cürbəcür peşə sahibləri olubdu. Mən də öz sahəmdə dəvət almışam və mən düşündüyümü demişəm. Deməli bir ata bala olur. Ata imkanlı olurlar.
Atası çox oğluna deyir ki, pulu dağıtma, yəni mənəm demə ginəndə, yəni heç bir insan bu həyatdan heç nə aparmır. Nəysə oğlunun belə, bütün bu hərəkətlərinin qarşısını ala bilmir. Vaxt gəlir, ata ölüm ayağında olur və oğluna vəsiyyət eləyir. Vəsiyyət eləyir ki, oğlum, mən öləndə məni, yəni bir vəsiyyətim odur ki, məni corablı bastırın. Yəni, ata vəsiyyət eləyir. Yəni, corabı ayağından çıxartmasınlar. Mənim son vəsiyyətim budur. Bir də oğluna məktub yazır ki, mən öləndən sonra o məktubu açarsa. Vaxt gəlir, vədə yetişir, ata rəhmətə gedir. Rəhmətə gedəndən sonra indi mollaya deyir ki, bəs mənim atamın bir vəsiyyəti olub da, mən onu coraflı bastırmalıyam, deyir, bu bizim dinimizə uyğun deyil. Molla qoymur, nə qədər eləyir oğul, molla qoymur onu coraflı dəfn olunsun. Birdən yadına düşür ki, atası buna bir məktub buraxıb gedib. Nəysə, gəlir məktubu açır, məktubda nə yazılsa yaxşıdır. Deyir, oğul görürsən, mən bu dünyadan bir corab da apara bilmədim. O bilirdi ki, dəfn olunanda onun ayağında o corabı qoymayacaqlar. Və ondan sonra oğlu, belə deyək də, artıq bu dünyaya daha başqa gözlə baxır. Çünki sizin az öncə qeyd etdiyiniz kimi, hər birimiz bu dünyada bir qonağıq. Ona görə çalışmalıyıq, düzdür. Siz deyirsiniz, yaxşılıq etməyək, yox. Yaxşılıq da lazımdır. Mən onu... Deyirəm, bəzi adamlar öz hesabını aparsın. Mən ona yarı keçə, yarı zarafat deyirəm. Bilirəm. Cavanşir müəllim, biz danışırıq, amma hər zamanki kimi Peyman bəy danışmır. Ya gərək bürçülərdən soruşasan danışa, ya da ki, bax, belə sakit oturacaq. Heç olmasa bir kəlmə də siz deyin. Səbir edirəm də, mən səbirli insanım. Hə, səbir insansı. Buyurun. Siz bayaqdan danışırsınız, dostluqdan, puldan danışırsınız. Şirin dostu da gərək şir olsun ki, ondan birlikdə oba geçsin. O şir ova eləyəndən sonra ətrafına yığışan quzğunlardan dost olunur. Qəşəng sözdür. Yəni, o pul olanda yalnızda olan insanlar o şirin ətrafındakı quzğunlardandır. Düzdür. Demək istədiyim tək o idi. Ad günün mübarək, ad günün mübarək. Cavanşir müəllim, necə tort idi? Əla. Peyman tortu belə oldu. Gözəl tortudur. Ağzımız da şirin oldu. Peyman, səni mən çox istəyirəm. Harada səsin gəlsə yanındayım. Çox sağ olun. Mənə də ən xoş olan oldu ki, xoş günlərində sevdiyim insanlar yanında olsun. Çox sağ olun, var olun. Vaf, yaxşı, mən çox sevinirəm ki, bugün səni sevindirə bildim öz özəl günündə. Çox sağ olun, həqiqətən sürpriz oldu. Biz Cavanşir müəllimi yola salaq, hər zaman olduğu kimi yenə də görək bu həftə bürçlər bizə nələri vəd edir və özümüzü nələrdən gözləməliyik və nələrə hazır olmalıyıq. Çox sağ olun, var olasınız. Təşəkkür edəm. Allah tala bizi belə günlərdə görüşdürsün. Peyman, bir də təbrik edirəm səni. Hər kəs bir yana, sənsə bir yana. Hər kəs bir yana, sənsə bir yana. Mənim həyatım leyli, aleyni, leyni, leyni.
daldın çöllere leyli. Sensiz hayatım olar benim kafeste. Aleyli leyli leyli saldın çöllere leyli. Aleyli leyli leyli saldın çöllere leyli. Aleyli leyli leyli sensiz hayatım olar benim kafeste. Aleyli leyli leyli saldın çöllere leyli. Leylisiz dünyanın kurbanı olmuşam. Dermanın ahtarıp çaresiz kalmışam. Aleyli leyli leyli sen sen kimsesi leyli. Aleyli leyli leyli derdinden gül teki saralım solmuşam. Aleyli leyli leyli saldın çöllere leyli. Aleyli leyli leyli saldın çöllere leyli. Aleyli leyli leyli kimsesiz mecnunum sen sen kimsesi leyli. Aleyli leyli leyli saldın çöllere leyli. Sen benim nefesim, sen benim canımsan. Sen benim nefesim, sen benim canımsan. Çok değerli hanımsın. Aleyli leyli leyli saldın çöllere leyli. Sen benim tanrıdan en değerli payımsan. Aleyli leyli leyli saldın çöllere leyli. Aleyli leyli leyli saldın çöllere leyli. Aleyli leyli leyli sen benim hediyem en değerli payımsan. Aleyli leyli leyli saldın çöllere leyli. Söyle adın ne bilmesem olmaz. Düşüp dalınca gelmesem olmaz. Kalbimi kırma insafın olsun. Olmele canan seni sevmesem olmaz. Kalbimi kırma insafın olsun. Olmele hemden seni sevmesem olmaz. Güzel hanım adam, ha gözler badam. Deli divane olur seni görende adam. Güzel hanım adam, ha gözler badam. Deli divane olur seni görende adam. Akıp dalınca kaldı gözlerin. Özüm keşirin baldı sözlerin. Görende sevdiğim bir bakışınla aklımı baştan aldı gözlerin. Görende sevdim ay yarım bir bakışınla aklımı baştan aldı gözlerin. Güzel hanım adam, ha gözler badam. Deli divane olur seni görende adam. Güzel hanım adam, ha gözler badam. Deli divane olur seni görende adam. Sen yan görünüm. Dert öldürer beni gel bir de sevgilim. Seni hain rakiplerle gülüp oynayan görünüm. Ay dadı bin dağdayım. Aman ay. Güzel hanım adam, ha gözler badam, deli divane olur seni görende adam. Güzel hanım adam, ala gözler badam, deli divane olur seni görende adam.
Gözel hanım adam, ay gözler badam. Deli divane olur seni görende adam. Gözel hanım adam, ala gözler badam. Deli divane olur seni görende adam. Gözel hanım adam. Hə, Peyman bəy, hər zaman olduğu kimi bilirəm ki, bizim tamaşaçılarımız da səbirsizliklə bu anı gözləyir. İndi görək, ulduzlar bizlərə nələri vəd edir. İlk bürcümüz hər zaman olduğu kimi qoç bürcüdür. Elə sənin öz bürcündür, gəlin görəyin. Üzümüzə gələn həftə qoçları nələr gözləyir? Qoçlar üçün ümumiyyətlə aprel ayı işlə bağlı uğurlu aydır. Düz işlər biraz çox olacaq. Ancaq ölkəsindən gəlmək də mümkün olacaq, həm də əzmlə işləsələr, işin sonunda, yəni zəhmətlərin bəhrəsini də görəcəklər. Bu həftəyə gəlincə, bu həftə də demək olar ki, heç bir uğursuzluq gözləmir. Həftənin ilk günündə bir qədər sağlamlıqla bağlı problemlərin olacağı görünür. Qalan günləri isə hər şey qaydasında olacaq. Həftənin ikinci günü günortadan sonra ətrafdakı insanlarla mübahisələrdən bir qədər qorunmaq lazımdır. Şənbə günü isə gəzintilər və alış-verişlər üçün daha uğurlu zamandır. Həftənin son günü isə yaxınlarınızla birlikdə istirahətə vaxt ayıra bilsəniz daha yaxşı olar. Növbəti bürcümüz buğalardır. Görək bu həftə buğaları nələr gözləyir? Buğalar üçün bu ərəfə sevgi və iş üçün daha uğurlu zamandır. İş dedikdə əsasən yeni ideyaları həyata keçirmək mümkün olacaq, çoxdan bəri qurduğumuz planları həyata keçirmək mümkün olacaq. Həm də sevgidə əvvəllər yaşamadığınız xoş anları yaşayacağınız görünür. Həftənin ilk günü bir qədər işlə bağlı başınız çox qarışıq olacaq, ancaq növbəti günlərdə işlərdə yüngülləşəcək. Əsasən də həftənin ikinci günü sevgi ilə bağlı xoş anlar yaşayacaqsınız. Həftənin altıncı günü əsasən günün ikinci yarısından sonra bir qədər maddi problemlərin çıxacağı görünür. Onların da öhdəsindən gəlmək mümkün olacaq, ancaq həftənin son günündə də büdcənizdə xeyli artım əldə edə biləcəksiniz. Gəldik mənim üçün ən maraqlı olan bir bürc, çünki özüm həmin bürcdənəm, əkizlər bürcü gəlin görə üzümüzə gələn həftə bizi nələr gözləyir? Əkizlər üçün də bu həftə həm iş üçün, həm də yeni planlar həyata keçirmək üçün uğurlu bir zamandır. Daha çox bu həftə işlə bağlı olacaq. Həftənin birinci və üçüncü günləri işləriniz bir qədər çox olacaq. Çalışın ki, yorulmadan işlərinizi görəsiniz. İşlərinizi yorulmadan yerinə yetirsəniz və tamamlaya bilsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Həftənin ikinci günü və beşinci günü sevgi ilə bağlı uğurlu günlərdir. Əsasən də beşinci gün sevgi ilə bağlı daha uğurlu. Növbəti bürc gəlir, necə deyərlər, sevgi bürcü adlanan xərçənglər. Gəlin görək, sizi nələr gözləyir, nələrdən özünüzü qorumalısınız, nələrə hazır olmalısınız? Xərçənglər üçün bu həftə demək olar ki, uğurlu həftələrdən biridir. Ancaq bir nüansı diqqətinizdən qaçırmamalısınız. Həftənin 5-ci və 6-cı günləri, daha doğrusu 5-ci gün, günün 2-ci yarısından sonra və 6-cı gün, günün 1-ci yarısında işlə bağlı ətrafınızda olan insanlarla mübahisələr və münaqişələr olacağı gözlənilir. Bu da əsasən sizin ideyalarınızı həyata keçirərkən onlara qarşı çıxan insanlarla mübahisələrinizin olacağı görünür. Həftənin 3-cü günü isə bir qədər maddi problemləriniz olacaq. Qalan günlər işlə bağlı uğurlu günlərdir. Növbəti bürcümüz şirdir. Gəlin görək, bu həftə şirləri nələr gözləyir? Şirlər üçün bu həftə
uğurlu həftədir. Daha çox sevgi və işlə bağlı uğurlu həftədir. Sevgi dedikdə əvvəllər münasibətlərin soyduğu sevgilinizlə münasibətlərin qaydaya düşəcəyi görünür. Həftənin ilk iki günündə yeni iş təklifi də ala bilərsiniz. Həmin təklifləri qəbul etmək olar. Əgər həmin təklifləri qəbul etsəniz, həftənin üçüncü və dördüncü günlərində büdcənizdə xeyli artım da əldə edə biləcəksiniz ki, bu başlayacağınız yeni işin ilk ödənişi də ola bilər. Ümumiyyətlə, həftə tamamilə uğurlu həftədir. İnşallah. Ha, gəldik növbəti bürcümüzə, qızlara, titiz qızlar, görək bu həftə sizi nələr gözləyir? Qızlar üçün həftə bir qədər qarışıq həftə olacaq. Budur ki, həftənin ilk iki günündə və həftənin son günü ətrafınızdakı insanlarla mübahisələrin yaranacağı görünür. Bu mübahisələr daha çox ailə daxilində olacağı görünür. Yəni, işlə bağlı yox, şəxsi münasibətlərdə olan problemlər olacaq. Həftənin son günü isə sizi səfərlər gözləyir. Əsasən, bu uzaq səfərlər olacaq. Həftənin qalan günləri isə hər şey qaydasında olacaq. Növbəti bürcümüz heç vaxt fikirlərində dəqiq olmayan tərəzilərdir. Gəlin görək, tərəzilər nələr gözləyir? Tərəzilər üçün bu həftə bir qədər qarışıq ola bilər. Yəni, qarışıq deyəndə elə pis bir şeylər görünmür. Əsasən, sağlamlıqla bağlı bəzi problemlərin yaranacağı görünür. Bir də çox fiziki işlərlə məşğul olmamalar çalışın. Çünki fiziki işlər o qədər də uğur gətirməyəcək. Əsasən, həftənin ikinci və üçüncü günləri daha çox fiziki işlərdən qaçmağa çalışın. Çünki zədələnmələr, yaralanmalar ola bilər. Həftənin şənbə günü isə sağlıq durumunuza daha çox diqqət yetirməlisiniz. Gəldik çıxdıq əqrəblərə. Gəlin görək, əqrəbləri nələr gözləyir? Əqrəbləri bu həftə uzaq səfər gözləyir. Əsasən, bu həftənin ilk iki günündə olacağı gözlənilir. Həftənin üçüncü günü isə daha çox sevdiyiniz insanlarla birlikdə keçirməyə çalışın. İş günü olsa da, bu günü istirahətə vaxt ayıra da bilsəniz, daha yaxşı olar. Həftənin 5-ci və 6-cı günləri isə işlərinizi düzgün planlaşdıra bilsəniz, büdcənizdə artımlar əldə edə biləcəksiniz. Həftənin son günü sevgi məsələləri üçün də uğurlu zamandır. Gəldik həyat dolu bürclərin. Bilirsiniz ki, əkizlər bürcüdür, oxatan bürcüdür. Bunlar biraz həyat dolu bürclülər. Bunlar biraz gəzməyi, dolanmağı. Ümumiyyətlə, özlərində bəzi birdən deyirlər ki, əkizlər bürcünün ikiyüzlü bürcü olurlar və yaxud da ikitrəli bürcü olurlar. Xeyr, əslində onlar içlərindəki o qəmi, içlərindəki o problemi gizlədə bilirlər oxatan bürcüdə. Elə bürclərdən biridir. Ona da görə, gəlin görək, oxatanları bu həftə nələr gözləyir? Oxatanlar üçün bu həftə əsasən işlə bağlı, uğurlu bir həftə olacaq. Həftənin üçüncü və dördüncü günləri işləriniz daha çox olacaq. Demək olar ki, işlər başınızdan aşıb daşacaq. Ancaq həvəsdən düşməyin, yorulmadan işlərinizi görün ki, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Həftənin ilk günü bir qədər özünüzü narahat hiss edə bilərsiniz, ancaq bu narahatçılıqlar ötəridir, hər şey qaydasına düşəcək. Həftənin ikinci günü ola bilsin ki, yaxın səfərlər də olsun, bu işlə bağlı olacaq. Əgər səfər ehtimalı olarsa, bunu təxirə salmamağa çalışın, çünki işləriniz həmin səfərlərə daha çox bağlıdır. Həftənin son günündə isə bir qədər ətrafınızdakı insanlara qarşı yumşaq davranmağa çalışın. Düzdür, çox da böyük mübahisələrin və münaqişələrin olacağı gözlənilmir. Ola bilsin ki, yorğunluğunuzla bağlı ətrafdakı insanlara necə deyim, cavab verərkən bir qədər səbirsizlik edə bilərsiniz. Gəldik nikbin və mənafeli bürcü olan oğlaq bürcünə. Gəlin görək, bu həftə sizi nələr gözləyir? Oğlaqlar üçün bu həftə bir qədər əlverişsiz həftədir. Həm işlə bağlı, həm də
sağlık durumu ilə bağlı bir qədər əlbəyiş hissəbdə olacaq. Daha çox həftənin ilk iki günündə sağlıq durumunuza diqqət yetirməlisiniz. Həftənin üçüncü və dördüncü günləri isə çalışın ki, ətrafdakı insanlarla aranızda mübahisələr olmasın. Bu, əsasən işlə bağlı olan mübahisələrin olacağı gözlənilir. Həftənin demək olar ki, ikinci yarısı işlə bağlı uğursuz həftə olacaq. Çalışın ki, mübahisələrdən qaçının. Çünki mübahisələr sizə heç bir xeyir gətirməyəcək, işinizdə də heç bir dəyişiklik yetməyəcək. Həftənin son günündə sağlıq durumunuzu diqqət mərkəzində saxlamağa çalışın. Gəldik dolça bölgüsünə. Gəlin görək, dolçalar sizi nələr gözləyir? Dolçalar üçün həftə deyərdim ki, uğurlu həftədir. Düzdür, bir o qədər də yüksək əlverişli həftə olmasa da, ancaq müsbət enerjili bir həftə olacaq. Həftənin ilk iki günü işlə bağlı daha uğurludur. Əsasən, həftənin ikinci günündə həftənin demək olar ki, əsas işlərini görməli olacaqsınız. Həftənin üçüncü günü, günün ikinci yarısından sonra bir qədər mübahisələrdən uzaq durmağa çalışın. Ola bilsin ki, yersiz mübahisələr yaradasınız. Əgər mübahisələr yaranarsa, bunun səbəbkarı siz olacaqsınız. Həftənin son günü isə sevgi baxımından uğurlu bir həftə olacaq. Demək olar ki, çoxdan da yaşamadığınız xoş anlar yaşayacaqsınız. Gəldik sonuncu bürcü olan Balıqlar bürcünə. Gəlin görək, Balıqlar bürcünü nələr gözləyir? Balıqlar bürcü üçün bir qədər xoşa gəlməz həftə ola bilər. Əsasən də sağlıq durumu ilə bağlı problemlər yarana bilər. Həftənin ilk günü və son günündə sağlıq durumunda bir qədər problemlərin yaranacağı gözlənilir. Həftənin ikinci və üçüncü günləri isə işlə və maddi gəlirlər baxımından uğurlu bir gündür. Həftənin dördüncü və beşinci günləri isə işləriniz bir qədər çox olacaq, sizi yoracaq. Demək olar ki, işlərinizin qazancını əldə edə biləcəksiniz, mənfəət götürəcəksiniz, ancaq demək olar ki, işin yorğunluğu qazancından daha çox olacaq. Şənbə günü isə sevgi baxımından uğurlu bir gün yaşayacaqsınız. İstirahət gününü doğmalarınızla birlikdə keçirə bilsəniz daha yaxşı olar. Çox sağ olun Peyman bəy. Hər zaman olduğu kimi yenə də deyirəm ki, mübahisələrdən, münaqişələrdən uzaq olun. Çünki mübahisələr münaqişələrə gətirir, münaqişələr isə müharibələrə gətirib çıxardır. Amma onu da bilin ki, aydan da, ulduzdan da yuxarıda Allah var ki, Allah hər birinizin işini avam deyiləsin. Çox sağ olun Peyman bəy. İşiniz Allaha qalıbsa, bəli, düzəlmiş bilin. Çünki hər işi düzəldən Allahdır. Çox sağ olun Peyman bəy. Bugün çox maraqlı və fərqli bir veriliş oldu. İnanıram ki, bizim tamaşaçılarımız üçün də maraqlı oldu. Bir daha sizə uzun ömür, can sağlığı arzu edirəm. Bax belə tamaşaçılar, verilişimiz sona çatdı. Nə qədər maraqlı olduysa sizin bizə yazacaq mesajlarınızdan biləcəyi. Sağ olun, gələn şənbə bizi izləyin.